Reala baxırsınız. Elm və Təhsil Naziri Emin Əmrullayev media nümayəndələri üçün brifing keçirir. Brifingdə məktəbdə davranış qaydaları, müəllimlərin işə qəbul prosesi və xaricdə təhsil və digər mövzular müzakirə olunacaq. Hal-hazırda bu iş demək olar tamamlanıb, yəni Avropa Birliyi tərkibində yaradılmış, bu nəzərdə yaradılmış 3 dövlət agentliyi qurulub, elm və təhsil. Elm və təhsil agentliyi yanında dövlət agentliyi, məktəbə qədər müəllim təhsil məsələləri üzrə dövlət agentliyi və peşə təhsil məsələləri üzrə agentliyi. Hər üç agentliyin müvafiq sənədləri hazırlanıb və müvafiq qaydada hökumət strukturlarına demək olar ki, razılaşdırma mərhələsi bitir və biz gözləyirik ki, bu ilin sonuna qədər bu proses tamamlansın və yanvar ayından artıq biz yeni, belə deyək, strukturda fəaliyyətə başlayacağıq. Eyni zamanda da elm sahəsində deməli, bizim müvafiq qurumlarla, yəni kitabla görüşlərimiz davam edir və bu istiqamətdə bəzi artıq fikirlərimiz də var. Yəqin ki, ilkin mərhələdə biz bu tədqiqatlarla ali təhsil müəssisələri arasında birgə proqramlar barədə danışacağıq. Daha çox düşündüyümüz hal-hazırda bu qurumların bəziləri ilə təbii ki, bəzi ali təhsil müəssisələri və bəzi təhsil, bəzi tədqiqat üzvləri ilə birgə magistr səviyyəsində sabah magistratura proqramlarını növbəti ildən bir neçə belə proqrama təqdim etməyi düşünürük. Eyni zamanda həmin institutlarda müşahidələr bunu göstərir ki, kifayət qədər maraqlı tədqiqat işləri var, yəni tədqiqatçılar var. Həmin tədqiqat işlərini, həmin tədqiqat laboratoriyalarının dəstəklənməsi üçün müvafiq mexanizmlər üzərində düşünürük, müzakirələr aparırıq və eyni zamanda da əsas məsələ yəqin ki, 2023-cü ildə biz daha çox elmin inkişafı istiqamətində düzgün planlaşdırma işi və düzgün strategiyanın qurulmasına bu ili daha çox sərf edəcəyik. Eyni zamanda digər böyük bir istiqamət, ikinci mövzumuz xaricdə təhsil mövzusudur. Bu il bilirsiniz ki, xaricdə təhsil üzrə dövlət proqramı çərçivəsində, yəni 2022-2026-cı hal-hazırda iki dövlət proqramı icra olunur. Bir dövlət proqramı, deməli, xaricdə təhsil proqramı, bakalavr və magistr proqramlarıdır ki, bu il artıq 353 nəfər təqaüd alıb, onlar öz təhsillərini dünyanın ən yaxşı, ən nüfuzlu universitetlərində davam etdirmək imkanı əldə ediblər. Eyni zamanda hal-hazırda 2019-2023-cü il proqramı çərçivəsində də 207 nəfər deməli şəxs doktorantura təhsil alır və mən səhv etmirəmsə bu il artıq bizim ilk məzunumuzlarımız Azərbaycana qayıdacaq. Onlar Azərbaycana qayıtdıqdan sonra müvafiq ali təhsil müəssisələrində ən azı 5 il işləmək deməli işləməlidirlər. Və eyni zamanda biz bu istiqamətdə, yəni artıq növbəti ilində proqramlarını elan etmişik noyabr ayının əvvəllərində. Proqrama baxsaq, gördüyünüz kimi bu il biz daha çox mühəndislik, İKT, deməli, fundamental təbiət elmləri istiqamətində daha çox fokus vermişik və ictimaiyyətdən də xahişimiz bundan ibarətdir ki, bu cədvəllər, yəni bu siyahiyə diqqətlə baxsınlar, çünki may ayında biz proqramı elan edəndə yalnız həmin deməli siyahıda olan universitetlərə və proqramlara təqaüdlərin verilməsini planlaşdırırıq. Yəni həmin siyahıdan kənarda olan hansısa proqramlar ən azı bu il maliyyələşdirilməyəcək. Təbii ki, bu proqramların siyahısına mütəmadi olaraq biz aidiyyatı dövlət qurumları ilə birlikdə baxa bilərik, hansısa dəyişikliklər edə bilərik. Ümumilikdə yeni proqramda 4126, yəni yeni belə deyək, növbəti il üçün 4126 proqram 186 universitetdə universitet üzrə 4126 proqram bu proqram, yəni xaricdə təhsil təqaüdləri üçün elan edilib. Digər bir mövzu, bilirəm, ictimaiyyəti çox maraqlandıran mövzulardan biridir. Məktəbə qədər təhsil müəssisələrində artıq təxminən aprel ayından başlayaraq təhsil nazirliyi, o vaxt təhsil naziri olaraq indi elm və təhsil naziri olaraq bu istiqamətdə işlərimizi aparırıq və müəyyən artıq ilkin uğurlar da var. Düşünürəm ki, ən vacib məsələlərdən biri məlumat sistemlərinin, deməli,
toplanılması və eyni zamanda ilk dəfə olaraq mərkəzləşdirilmiş qaydada uşaqların qəbulunu elektron qaydada aparmaqdır. Hal-hazırda, yəni valideynlərin hər hansı bir şəxslə ünsiyyətdə olmadan öz övladlarını bu elektron vasitə ilə, elektron qeydiyyat vasitəsi ilə bağçaya qəbul, yəni bg.edu.az saytı ilə, .edu.az saytı vasitəsi ilə qeydiyyatdan keçirmək imkanları var. Təbii ki, sistemin bu cür ilk dəfə belə qurulması müəyyən hansısa çatışmazlıqları, hansısa nöqsanları, hansısa ortada olan boşluqları da üzə çıxarıb. Hal-hazırda daha çox üzləşdiyimiz yeni reallıqla biz indi çalışırıq ki, müəyyən həll yolları tapaq. Mən bəzi statistikasını paylaşacağım. İlk öncə həm də onu deyim ki, iki dəfə olaraq yenə də bizim təhsil tariximizdə məktəbə qədər təhsil müəssisələrinə mərkəzləşmiş qaydada tərbiyəçilərin qəbulu həyata keçirilib. Deməli, məktəbə qədər təhsil müəssisələrinə tərbiyəçi müəllimlərin işə qəbulu üzrə test imtahanında 4539 namizəd iştirak edib, müsahibə mərhələsinə 739 nəfər buraxılıb və bunlardan təxminən deməli 332 nəfəri uğur qazanıb, amma bizim hal-hazırda mövcud vakant yerlərimizin sayı 122 nəfərdir və ona görə də yəqin ki, müəyyən müsabiqə də burada gözlənilir. Bu bizi yenə də dediyim kimi artıq biz müəllimlərin işə qəbulu prosesindən görürük ki, müəllimlər bu tipli müsabiqələr əsasında tərbiyəçilər təhsil müəssislərinə qəbul olunduqda sertifikasiya da onu göstərdi ki, bu tip müəllimlərin nəticələri əsaslı şəkildə yuxarı olur. Belə ki, məktəb nümunəsində, ümumtəhsil məktəblərinin nümunəsində deyə bilərəm ki, son illərdə mərkəzləşmiş qaydada məktəblərə daha qəbul olunmuş müəllimlərin hər biri sertifikasiyadan uğurla keçdi və onların təxminən 78% səhv eləmirəmsə 51 və daha çox bal toplayıb öz əmək haqqını 35% artırdı. Bununla bağlı da sizinlə bəzi statistikanı paylaşacağam. Məktəbə qədər təhsil müəssisələrinin hal-hazırda 1654 bağça, deməli bizim tabeliyimizdə fəaliyyət göstərir. Onlardan 116 min təxminən şagird yeri var və hal-hazırda 99 min deməli uşaq qeydiyyatdan keçib. Yəni bizim müəyyən mənada bağçalarda boş yerlərimiz var, amma problem daha çox valideynin arzu etdiyi bağçadakı boş yerlə yaranır. Amma ümumilikdə, yəni hətta hal-hazırda bizim bağçalarımızda 16 minə yaxın boş yerimiz var, amma yenə dediyim kimi bu bir çox hallarda artıq obyektiv səbəblərdəndir. Bağça sovet vaxtı tikilib, onun ətrafında çoxlu evlər tikilib. Hal-hazırda həmin bağçanın qrup sayı yerli, belə deyək, əhalinin say artımına uyğun gəlməyə bilir. Amma hətta Bakı şəhərində belə bir neçə min uşaq bağçalarında yerlərimiz var və bizim planımız ondan ibarət ki, hər həftənin bəlli bir günü tam şəffaf şəkildə müvafiq portal vasitəsilə hansı bağçada nə qədər yerimiz varsa onu elan edək və valideynlər mövcud boş yerləri görsünlər və uşaqlarını həmin portal vasitəsilə qeydiyyatdan keçirsinlər. İnanıram ki, orta müddətli vədədə, yəni növbəti illər, aylar ərzində bu sistem daha da təkmilləşəcək və həm ictimaiyyət, həm biz bundan daha yaxşı istifadə edəcəyik. Başqa vacib məsələlərdən biri, istərdim ki, bu məsələdə də media ilə paylaşım. Bilirsiniz ki, yay aylarında 11657 nəfər ibtidai sinif müəllimi sertifikasiyaya cəlb olundu. Onlardan 75% uğur qazandı, 25% uğur qazanmadı. Uğur qazanmış müəllimlərimizin əmək haqqları müvafiq qaydada artırılıb. Mən fürsətdən istifadə edib istərdim ki, yeni əmək haqqı sistemi ilə maaş alan müəllimlərimizlə bağlı məlumatı sizlə paylaşım. Deməli, ümumilikdə 51 baldan daha yuxarı nəticə göstərən müəllimlərimizin sayı bu 3163 nəfərdir. Onların orta net əmək haqqısı, yəni vergilər ödənildikdən sonra 831 manata qədər qalxıb. Digər 48% deməli müəllimimiz, bunlar 5624 nəfər, onlar 30-50 bal arasında toplayıb sertifikasiyadan keçmiş müəllimlərdir. Onların əmək haqqısı 686 manat civarındadır.
Və təbii ki, sertifikasiyadan keçməyən müəllimlərin maaşı dəyişmir, bunlar 623 manat alırlar. Yəni, orta hesabla biz təxminən 200 manata qədər əlavə görürük və yaxud 20% artım. Yəni, bizim sertifikasiya cəlb etdiyimiz müəllimlərimizin deməli, orta əmək haqqısı, yəni hamısı bir yerdə, bütün keçən müəllimlər, keçməyən müəllimlər son aylarda deməli, biz... müvafiq ibtidai sinif müəllimlərinin əmək haqqısında 20% təxminən artım görürük. Amma bununla belə mən istərdim digər statistikanı da paylaşım. Belə ki, bu da ötən dəfə bununla bağlı sizinlə bir təqdimat da oldu, mən göstərdim. Müəllimin əmək haqqısının bağlı olduğu digər məsələ onun saatlarıdır. Belə ki, sertifikatlaşma prosesində iştirak edən təxminən əsasən, yəni müəllimlərimiz 18 saatdan 24 saat arasında dərs deyir. 75% belə müəllimimiz var. Onların deməli 35% artımdan sonra əmək haqqı 856 manatdır. Əgər müəllim 24 saatdan çox dərs deyirsə, bu halda net əmək haqqısı sertifikatlaşmada əgər 30, yəni 35% əlavə ilə ən yüksək belə deyək kateqoriyada orta hesabla 1140 manat əmək haqqı alır. Yəni bizim də inandığımız bundan ibarətdir ki, uzun müddətli müvəqqətdə, yəni müəllimlərin həftəlik dərs yükləri də normallaşmalıdır ki, onların maaşı artsın. Çünki biz əgər, məsələn, müqayisə üçün deyə bilərəm ki, çox az sayda belə müəllimimiz var. Cəmi 200, deməli, 73 müəllimimiz var ki, onlar həftədəki dərs yükü 6 saatdan azdır. Yəni, bunlar, keçən dəfə bu barədə danışmışdıq, niyə 6 saatdan azdır və s. Və bu müəllimlərin əmək haqqısı təbii ki, sertifikasiyadan keçməyibsə 131 manat, keçib, amma böyük bal, yüksək bal toplamayıbsə 144 manat, əgər 35% əlavə alırsa 177 manat. Yəni, müəllimin saatı aşağı olanda maaş aşağı olur, uzun sözün qısası. Məsələn, maaş olur. Bu müəllimlərin, məsələn, həftəlik dərs yükü 24 saat və ya daha çoxdursa, belə müəllimlərimizin sayı 682-dir. Bu halda müvafiq olaraq sertifikasiyadan keçmiş müəllimlər orta hesabı 928, var net əmək haqqılardır, yəni vergidən sonra əmək haqqılardır. 35% əlavə ilə isə 1140 manatdır. Yəni, düşünürük ki, bu istiqamətdə islahatımız davam edəcək və sertifikasiyada yaxşı, yüksək nəticə göstərən müəllimlərimizin əmək haqqısı göründüyü kimi əsaslı şəkildə artacaq və artmağa da davam edəcək və inanırıq ki, bu da savadlı və bacarıqlı gənclərimizin müəllimlik ixtisasına olan həvəsini biraz da artıracaq. Ümumiyyətlə sevindirici haldır ki, son bir neçə il ərzində müəllimlik ixtisaslarına siz də yəqin müşahidə edirsiniz, qəbul balları əsaslı şəkildə müsbət mənada dəyişir və bu bizi sevindirir. Digər məsələ direktorların əmək haqqısı olan əlavələri idi. Bilirsiniz ki, müvafiq qaydada şagird sayının asılı olaraq direktorlarımız 600 manatdan 1500 manata qədər əlavə nəzərdə tutulmuşdur. Bu mənada məktəb direktorlarının da mən qısa deyəcəm hal-hazırda ümumi orta əmək haqqısı net məbləğlərlə, yəni bütün hamı nəzərə alanlarda da təxminən 8%-dir. Burada müəyyən artım görürük. Hazırda biz reklam fasiləsinə ayrılırıq. Reklam fasiləsindən sonra canlı bağlantı yenidən davam edəcək.